Arxamda sislənəcəm də, gəlsən ondan bundan motor kartı alırsan, sonra şikayət edirsən mənə ki, motorun yağı idi, kartı atdı, mənim nə idi. Gəlsən qardaşım yanına, baba bu canavarı sökürəm, motoru kartası mostu zor vəziyyətdə. Bildiğim maşın ideal vəziyyətdə, hər bir şeydə işləyir, saz vəziyyətdə. Sökürəm, sən heç eləmirsən. Oturursan əllərin cibində qardaş, oturursan özün üçün çayda içirsən burada, qardaşım sənin üçün naxadı bir dənə həll edir. Motoru çıxardıram, qoyuram maşının üstünə, kartkasını, mostunu, ürəyini görürsən maşında özüm həll edirəm, sən deyərsən qıraqda. Bir dənə qardaşımsa gəl maşının səsini üstünə bax. Naxadı maşındır, bez problem. Saat kimi işləyir, yanlığı var, ne sesi var, ne küyü var. Gəlsə hamısı qardaşım səni həll edir. Bax da qardaşım. Hələ səni gör nələr göstərsən, mənim qardaşım. Bax da. Bax, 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 bax. Disk başqalar görsən, bunları da verirəm mənim qardaşım. Münasib qiymətə. Bax, bax, bura bax. Üstü denkalara bax. Ürəyin istəyən. Saz vəziyyətdə. Bax mənim qardaşım. Sonra canım sənin üçün. Maşında nə görürsən hə qardaşım? Bax maşında nə görürsən? Hamısını sökürəm, satıram. Münasib qiymətə. Heç şey eləmirsən mənim qardaşım. Gəlsən oturursan burada divanda, çayını içirsən, hamısı qardaşım sənin üçün həll edir. Motorunu, karabkasını, mostunu qoyuram üstünə, ürəyin hansı detalını istəyir. Qoyuram üstünə, potlayıram səni, tərtəmiz, təhlil verirəm. Sən sağ, mən salamat qardaşım. Allah sənə də xeyir versin, mənə də.